Hər vaxtınız xeyir olsun, əziz və hörmətli Elşən Mustafayev kanalında olan tüm dəyərli oğul qızlar. Uca Rəbbim sizləri var eləsin, uca Rəbbim sizləri elimizdən, obamızdan əski etməsin. Hörmətli izləyicilər, Qartal xüsusi təyinatlı dəstə bugün də öz işindədir. Bugün də Qartal xüsusi təyinatlı dəstənin qrup üzvü, üzvləri bugün də burada öz məharətini göstərəcək. Sizlər isə baxaraq, bəhbəhlə videomuzu izləyin. Qartal xüsusi təyinatlı dəstənin qrup rəhbəri Cəsarət Qəmli. Qrup rəhbərinin köməkçisi Sakit Mənalı. Qrupun baş dəcəl direktor mavini Mobli Bərdəli. Qrupun ümumiyyətcə rəhbərinin ikinci köməkçisi və sürücüsü Ruslan Gülsəsli. Qrupun idarə heyətinin vitsa prezidenti Dünyamin Dünyasəs və digər əməkdaşlarımız bugün burada xüsusi təminatlı brojletlərini geyinib gözəl-gözəl işlərini həyata keçirdəcəkdir. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bax, bu gördüyünüz suya Kojikə hələlik stəkana 8 manat pul vermişik. Yəni ki, 500 rubl. 10 dənə Kojik almışıq, hörmətli dostlar. 4 litr su stəkan. Bunu ona görə öz adımdan almadım ki, bəlkə ikinci çəkilişdə kimsə baxacaq, deyəcək Elşən, o 8 manatı mən göndərirəm, halal xoşunuz olsun. Orada yeyin, için. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, bugünkü işimiz nədən ibarətdir? Bugünkü işimiz Sakit və Maqsud, Sakit Maqsud və İbat balamız. Besetkanın yerdə qalan işini görür. Dünyamin Cəsarət. Bünövrəmizin bax bu kəsir yerinin üstünü betonlayır və besetkamızın altını bir cərgə hörür, üstündən isə istiyaşqa gedir. Hörmətli izləyicilər, dəyərli qardaşlarımız, Bərdəli dəyərli qardaşımız, indi adını bir dəqiqə WhatsApp-da tapıb deyəcəm. Bəli, əzizlərim, Tümən şəhərində yaşayan bizim dəyərli qardaşımız, Bərdəmizin, Azərbaycanımızın dəyərli oğlu, Azad qardaşımız, hörmətli dostlar, evimizə bax bir maşın, sement, üzr istəyirəm, qum alıbdır. Allah Azad qardaş səni var eləsin. Azad, Allah səni eldən obadan əski etməsin. Mənim dəyərli qardaşım, mənim gözəl dostum, ürəyim, Allah səni xalqımızın, millətimizin, bax bu imkansız kasıb oğullarının, insanlarının heç baxdı üstündən əski eləməsin. Həmişə Allah sənin qazancını Allah yolunda ehsanat etməyə qismət eləsin. Balalarıyın, Azad, balalarıyın xoş günlərini görün, sevinin. Azad, sənin qadan alaram, gözəl qardaş. Ürəyinə qurban. Bu sement bizi, bu qum bizi hörmətli izlədilər. Düzdür, axıra qədər görməyəcək, amma Azad qardaşım, imkan olarsa əgər, əzizim, Allah imkan yetirər, əgər qumumu çatmazsa, bir maşında sən Azad qardaşdan, hələ indi yox, bu haradasa bizə 2 aydan sonra. Olar ki, çatmaz Azad qardaş, ürəyinə qurban. Mən bunu ona görə sənin üzərində sənə deyirəm ki, mən həmişə bir adama ki, istəyərəm ki, məsəl üçün, filan ailəyə, filan kəs yardım etsin, and olsun Allaha o insana o qədər içimdə, qəlbimdə dua istəyirəm, Allahdan kömək istəyirəm, imkan istəyirəm ki, deyirəm Allah, sən o insanı necə deyərlər, utandırma. Yəni ki, elə bir imkan yetir ki, o mənim ürəyimdən keçib, dilimə, nitqimə gəldiyi hər hansısa bir ehsanatı ona etməyə, ya Rəsulallah, güc, qüvvət, bərəkət yetir. İnşallah, Azad qardaş, Allah sənə imkan yetirəcək, qumumuz görməzsə, İnşallah bir maşında alacaq sıvağımıza. İçdi çöllü. Və hörmətli izləyicilər. Lazım olanda deyəcəm ki, hələ qum var. Zəhlər vaxtında. Bəli, zəhlərimiz gəlir, hörmətli izləyicilər. Zəhlərimizə cavab veririk. Ona görə də çəkişlər gördüyünüz kimi kəsilir arada. Və bizim dəyərli qiymətli ordubatı
dadaşlarımız, qardaşlarımız. Allah sizləri qorusun, Allah sizləri var eyləsin. Ordubadlı dadaşımız, yəni ki, digər bir dadaşımız. Yəni söhbət Pavla Bazının evini tikən, söhbət bax beynimizə böyük dəstək olan daşalan dadaşdan getmir. Söhbət o dadaşdan gedir ki, o da kanalımıza çox gözəl dəstəkdə olan dadaşımızdır. O dadaş əsasən cəsarət, sənə çox dəstək olan dadaşdır. Sənin xətrini əziz tutan qardaşdır. Ordubadlı dadaş qardaş, hörmətli izləyicilər bilirsiniz. Əvvəldən demişdim ki, evimizin tikintisinə 100 kisə sementi öz üzərinə götürüb, axşam hesabımıza 10.000 rubl göndərib, yəni 20 kisənin pulunu göndərib. Çünki özüm demişəm ki, 10.000 göndər, yəni 20-20 pulunu göndər, burada 100 dənəni gətirib, niyə başladırıq? Elə bizə də rahat olar, sonra onu biz 20 kisəni bir maşına yığıb gətiririk. Bəli, axşam 10.000, daha doğrusu əzizlərim 11.000 rubl, 1000 rubl da dünənlərim hasarımıza şirinlik göndərib ki, hasarın şirinliyi. Bəli, dadaş qardaşımız, dadaşımız var olsun, Allah ömrün uzun eləsin, canın sağ eləsin, qazancı bol olsun. Allah elimizdən, obamızdan heç bir zaman əski etməsin. Ey millətimizin dəyərli insanları, çörək verən oğullar, çörəyiniz tükənməsin, yardım edən oğullarımız, həmişə Allah sizi gözəl günlərə nəsib etsin inşallah. Və görürsünüz, bizim balalarımız, ağıllı, tərbiyəli, təmkinli, səbirli balalarımız. İbad balamız və onun qardaşı, həm də bizim elə böyük ailəmiz, hamımızın qoy olsun balası, qardaşı, Maqsud balamız. Artıq əzizlərim, profilaktik söhbətlər, psixoloji söhbətlər, vallahi, billahi, hörmətli izlədilər, öz bəhərini verir, özün göstərir, bəli. Bu balalarımızda həmi hərəkətlərində, həmi davranışlarında hər şey müsbətə doğru gedir. Allah qorusun, Allah İbad sizi var eləsin. Ürəyinizə qurban. İbad, deyə sağdan o çökək yerdir, qaqaşım. O kol qırağı, sənə qurban. Hə, mənim Maqsud balamdakı əzlərim, Maqsuddakı bilirsiniz də səssiz artreliyadır. Yəni bu layihənin artreliyasıdır. Maqsud olan yerdə həmişə su olar, həmişə şənlik olar. Maqsud, Allah səni qorusun, Maqsud bala. Ürəkdir də, ürək. Ata hanı bə? Ata işlədir. Can, ata da işlədir, əzizlərim. Yəni, mən əvvəldən bunlara demişəm ki, yəni ki, sizə iş təklif olundu, qətiyyən qalmayın. Yəni, ev işi sizə heç bir aidiyyəti yoxdur. Nəyə görə, hörmətli izləyicilər? Yəni, özünüz də bilirsiniz, sizə qurban. Yəni, burada bu uşaqları, yəni bu uşaqlar bir ağır işdə işləməyibdilər, səhətləri ilə bağlı. Mən burada bunlara ya daşlaşdıra bilmərəm, ya binövrəni tək qazdıra bilmərəm. Yəni, özlərinin bunların yüngül işləri var. Məsələn, gedir ot biçirlər və yaxud nə bilim, yüngül işlərindən məşğul olub, həm də özlərinin belə deyək də kənətləri var. 5-10 nəfər çağırır, aparır kimsə 2 saat, 3 saat, 5 saat işlədir, 5 manat, 10 manat pul verir. Yəni, bu işdən demişəm, qalmayın. Beşarçılıq oldu, boşluq oldu, bəli. Evimizdə, həyətimizdə, bacamızda lazım olan işləri mən deyəcəm, görəcəyik. Sizə qurban. Allah səni qorusun, Allah sizi var eləsin. Videomuzu bəyənirik, videomuzu paylaşırıq ki, daha çox insanların çəkilişimizdən xəbəri olsun. Deməli, əzizlərim, bu kojib yəqin uşaq vaxtı hamımızın, hər birimizin sevdiyi bir şirniyyatdır. Mamam, Allah ömür versin mama, yadıma düşdürsən köyrəllə buram haqqı. Mamam səhər saat 5-də, səhərə yaxında gedib göy satırdı, qapının bacanı göyün yığırdı, aparıb satırdı. Elə bir səhər-səhər mamamı yola salanda bazara dururdu, hörmətli izlədilər. Tırp zat əkirdi, tırp bilis. Şələli olur da, yük ağır olur. Allah rəhmət eləsin, Bayram dayının maşınla göy satanları aparırdı bazara da. Bax, maşına meşova qoyandı da dedim mama, qadan al, bax, kojik almaq yadına çıxmasın. Bazardan gəlirdi, gələn kimi yürüb yoldan, mamı andılsın Allah. İndi şükür, Allah haqqı indi yaxşıdır. Yəni, düzdür, çətin, əziyyət çəkən, kasıbçılıq yaşayan insanlar var. Çoxdur.
Amma indi biraz o vaxtdan biraz babatdır. O vaxtı vapşım. Bax bu adı bu kojikdən ötəri kojikə görə. Gəlib neçə kilometr mamamızı bazardan gəlməyən gözlədi. Zəmbil açan kimi kojikə götürürdü. Dünyamı bilmirəm, bəlkə də indi sizdə də olur. Öyle olmuyor. Amma o vaxtki kojikin dadını vermir. Yo, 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 hayır. O vaxtki qanını ulduzlar da vardı. Məktəbdə yadına gəlib alırdı. Onun dadıdır, mal-mal atdı, bax alıbdır, deyək soklar idi, adı deyək bu kola, balaca şüşədə gəlirdi. Bağlı kola. Hə, indi heç nəyin dadı yox, heç nəyin. Adı ət alırsan ətin də dadı yox, deyək belə, Allah haqqı mən, belə ət, ət də dadında dəyilir, nə məsələdir, nə də bax bu yeyici, imkan var dolanmağa, almağa, amma aldığımda, rahatlatırız. Ya super, super, super. İndi düzəlib. Ha, super gözəl də göstərir. Sağ olsun. Burdan yeri gəlmişkən Ruslan qardaşımıza, Bərdədən Ruslan qardaşımız. Deməli internet klubun sahibi bizi izləyir qardaş. Allah səni var olsun. Gecə saat 1-in yarısı video kameramıza nizam veribdi. Yəni kameranı formata salıb kameramızı nizamlıydı, kameramızda bilirsiniz, Gəncəli ürəyimiz, qardaşımız, canımız, ciyarımız olan Ramil qardaşımız hədiyə eləyib. Allah onun o iki gül balasının gözünə sıraq eləsin. Layihəmizə, proyektimizə ən böyük yardım edən oğlanlardan biridir. Allah səni var eləsin. Allah səni, Ramil qardaş, ailənin üstündən əskik eləməsin. O ürəkli ürəyinə qardaşın qurban olsun. Ramil qardaşımızın aldığı kameradır, hörmətli izlədilər. Nəysə, alandan kamera nizamda deyilmiş, sən demə. Axşam apardı, Ruslan qardaş format elədi, yenidən yığdı, dedi, yəni super. Hər şey gözəl, kəhlətlidir. Acaq. Ay, kəhlətlidir. Acaq. Deyir, istəmirəm o dünyanın cənnətin, qadanalım, kəhlətlidir. Qada yığmə. Cənnətimdir, behiştimdir bu həyat. Sənə qurban, ay bizi, vəziyyət nətərdir? Yaxşı, sağ ol, Allah kimi Allah sizi, şirniyyət almışdın, neyə bildir? Üstünün salafanda sənə qurban. Qurbanım qoymaq. Uşaqlar, abidə nə hazır atdırım, nə yiyəndi istəyir? Onu Ruslandan sorur. Bu mən sorumluyum. Görün, qonşu bizə yemək pişirər, bildir? Hə, deyək. Demişdi, pişirəcəm. Hə. Bunda nə var? Solpanın iyi nədir? Solpa da görməz. Adam çox. Kotlet pişirə bilər bizə görə, əsasız. Rahat olsun da, onun üçün də rahat olsun. Hədir. Sən kartlı qədər kotlet. Kartlı ilə kotlet. Rahatçılıq olsun da. Onda danış. Ətin hardan ola var? Ət qalmadı. Onu sən isən qədər alırsa. Hə, bir dənə qonşuna danış, bir dənə çox yazsın bizə. Bəcə elə bir yağdı, nədir? Hə, hə, hə. Allah gətirir, gün orta. Onsu da hörgüdə qaqa, bir restə hörgüdə ziyət çəkəcək. Yə, o neynəsən hörgüdə. Dumanlı fason eləyir. Dumanlı fason. Bax, biraz elə bir dumanlıdır. Bir də... Cəxəm, sabahın xeyir olmayasan. Sağ ol, xoş gəlmişsin. Sağ ol, acı sənə. Cəxəm, istəyir çıxana bir mürəsi yoxsa? Ha? İstəyir çıxana. Hə, o tala tökəyi dolduracaq bu gün onda. Buram mən yevəcəm. Bə, sabahın xeyir. Sabahın xeyir, ayırsın, nə tərsən? Yaxşım, sağ ol. Çatır. Çatır, ha. Max vəziyyət nədir? Yaxşı. Yaxşı, sağ ol. Çox
Sağ ol amına, lan ya. Sağ ol. Vay be, ne var ne yok? Sağ olun, var. Benim kazanım, senin kartın var. Bu kartı, sana pul verir, bunu. Bir şey var. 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 Çok iyi ama kaka. Şimdi öğrencisine tepildi. Hə, besedkamıza başlamışıq. Hörmətli izləyicilər, Maqsud balamız da icazə aldı, getdi işə. Zəng gəldi, iş təklif olundu, getdi çörək pulu qazanmağa. Amma ibadımız hələ ki burdadır. Yəni işi olsa, zəng gəlsə ibad da gedəcək. Nə gözəl, hörmətli izləyicilər, nə gözəl. Sizə qurban olum, dəyərli izləyicilər, nə gözəl, nə gözəl. Ay, bizim bu sakit, bu gözəllikdə iş görür. Bax, hörmətli izləyicilər. Sakit qardaşımız, Allah şəfasını versin, Allah ömrünü uzun eləsin. Bax, tək, bax, bu besedkanın. Sakit, klientə bunu neçə yığmışsan bu ölçüdə, kişi kimi? Bax, əmalı haqqı 600-700. 600-700 manata, bax, bunu müştəriyə yığmışsan. Hə, başda. Baxın, hörmətli dostlarımız. Bax, 600 manat götürürəm. 600 manat burdan bax, Kəhli xalanı ilə salıb. Bizim hasarən nə qədər elə bir saat çatan olardı. Saat çatan usta pulu bizim hasardan. Amma belə metrəsi 8 manatdır. Hə, elə qazmaqdır, zaddır, qazı özün tökürsən. Hə, qazı dəmirində varsa 8 manat. Mən sənə aid olan pul deyə bir 300 manat satırdı oradan sənin özünə, tək özünə. Rahat adam. Hə, 3, 6, 900 manat. Baxın, sakidin əzlərim, biz görün nə qədər itmişik, Quran haqqı. Müəyyən səbəblərdə, müəyyən nətər deyəməyib, elə anlaşılmamazlıqdan biz lazım olan adamı itirmişik. Bax, bizə cəsarət sakit, gör nə qədər xeyir verən bir insanlarda, amma nədənsə bir balaca, bir ağılsızlıqdan, öz ağılsızlığımdan bu cür uşaqları əldən itmişəm. Lazım olanda, hay deyəndə, hayımıza çatanlar oyundan kənar vəziyyətdə qalıbdır. Halbuki hayımıza yaramayan, halbuki daşı daş üstə qoymayan, əksinə bizdən nətər deyəmi, belə lazımı qədər istifadə edən meydan soluyor. İndi at çəkmirəm, yəqin başa düşürsünüz. Hə, bu mənim yanlışlığım olub, hörmətli izləyicilər, bunu yəni etiraf edirəm, bu mənim yanlışlığım olubdu. Amma indi şükür, ziyanlığın yarısından. Çünki lazım olanda, qardaş, sağ qurban olun, bu biz axırıncı iş deyil, bundan sonra o qədər işlərimiz olacaq. İlə 5-4 ev tikici, hər evdə, məsələn, sakit, cəsarət, 1000 manatlıq iş görsə, gör bizi nə qədər maddi tərəfdən irəli salmış olur. Allah hər ikisinin canını sağ eləsin, ömrünü uzun eləsin, bəli. Həmi sərinlik, həmi də ki rahatçılıq. Qaqa, bu
Nə yaxşı bu çürüb boşluğa çıxıbdı iki dənəsi bir-biri. Orada həmin. Özün çapsan ki, su damlasın da içəri. Hə, hə. İrizini vardı altının. Hə, hə. Ay, yaşa, ay, yaşa, ay, yaşa. Hə, buranı da hörmətli izlədilər. Dediyim kimi də, yəni Allahın izni ilə, Allahın izni ilə. Ev də tikili qutaran sonra buradan bir qəşək Gədəbəyli qardaşımızın maddi dəstəyi ilə. Yəni Gədəbəyli qardaş artıq bunu özünə bir ənənə qəbul edib ki, hər bir indən sonra tikilən hər bir evə Gədəbəy rayonunun Arıqdam kəndindən qardaşımızın maddi dəstəyi ilə hər bir evə bir təndir hədiyyə. Bax, bu oldu, nətər demək, belə gözəlləyin gözəlliyi. Bax, burada bir dənə təndir, gözəldir, altı betul. Şəhli xalası, yaşa da bu həyatda yaşa. Bəzi izləyicilərimiz, hörmətli izləyicilər, bəzi izləyicilərimiz yazırlar ki, kaş ki o besedkanı həyatdan qoymuş olardıq, elə analarımızdan da yazmışlar, əziz analar. Sizə mən qurban olum. Yəni burada daimi bura günün altıdır, daimi. Daimi günün altıdır, bura onsuz da ikinci bir şəxs gəlib burada məscidin salası deyil. Bura elə Firdun əminin demək olar ki, həyət bacasıdır. Burada bir həyətdir də, burada bir həyətdir. Yəni buradan ikinci bir şəxs gəlib məscidin salası deyil. İkincinə qalan yerdə də burada olmasını görsə, yaşılığı görsə, yekik ağaçlar. Baxın diqqətlə. Hər tərəfi ağaçdır, yəni sərinliyi, kölgəsi. Həm də qoyub iri olsun da, adlənilə, qapı məsələn böyük olsun. Qapının böyük olmasının nə ziyanı var? Uşaqlar da gələcəkdə işləyər, məsələn, evin qabağından böyük bir çardaq eləyərlər. Hə, məhləmizdəki qüvvədədir. İnşallah, boşluq olanda nəsə gördük dünyamı, məsələn, bir işi var, büyün işləmir. Biz burada dəyənməyəcək. Kolu, kosu təmizləyib. İndi cəsarətin heyvanları yavaş-yavaş buranı otlayırlar. Hörgü işimiz təmiz tutarsın. Yəni bizim ağac əkmək vaxtımız qalır noyabr ayına. Yəni payıza. Payızda da kötanı salıb. Yox, kötanı tez salacağım. Yayın qara günü vursun. İndi heyvanlar otlasın. Heyvan otlayandan sonra da Firdun əmiyə deyəcəm. Divdən bunu pişsin buranı. Biçəndən sonra kötanı salıb gəşək. Yayı vursun, yayı günü vursun, şum yumuşasın, üstündən bir dəfə də kötan salıb, ağac vaxtı. Allahın izni ilə. Deməli, haradasa bir 6 cərgə ağac boydan boya, hər cərgəyə 20 dənə. 120 ağac. Aralarına da bizim öz bağımızda olduğu kimi, kartoşka. Bütün kartoşka tohumu al, 200 kilo, 300 kilo. Elə bu ailəni, nətər deyimi, bir milyoner. Yəni, bax, inkişaf buradan başlayacaq. Birinci inkişaf buradan başlayacaq. Meyvə bağı, 120 dənə bir həyətdə meyvə ağacının olması, görün bir ailəni nə qədər maddi tərəfdən irəli sarır. İndi alçı olmur, əri olsun, əri olmur, xurma olsun, xurma olmur, badam olsun, fərqi yoxdur. Sadəcə olaraq, ailəyə ildə bir dəfə gəlir götürsün deyə istəyirəm ki, bir ağac da olsun, eyni ağac olsun. Məsəl üçün, bax, bizim həyətdə hər cür ağac var da, əriyimiz var və başqa ağaclar var. Amma biz, məsələn, oradan çom şəkildə ildə bir dəfə pul ala bilmirik, çom ala bilmirik. Məsəl üçün, tutaq ki, xurma bağıdır, alverçi gəlir, 200 dənə yeşiyi verir, deyir qardaş, malını yığ vermə, ildə 2000, 1500, indi baxır o meyvənin pula getməsinə. Çom satar, ildə bir dəfə bir böyük bir pul ala bilər. Ona görə də bir ağac əkmək lazımdır ki, arası da əkin. Kartofdan kartof, göydən göy. Nə əkərlərsə, özləri bilər, yəni əkini. Amma özümüz nəzarət edirik. Yəni bu ailəyə bir neçə il nəzarət edəcək. Diqqətimiz üstündə olsun. Çünki, həzizlərim, bu ailə, yəqin ki, gördünüz, köhnə kadrları izləyirsiniz. Bu ailə hər şeydən uzaq qalıb. Bu ailə qayğıdan, bu ailə insan sevgisindən. Elə bu ailəyə bir böyük bir insan lazım imiş ki, bir, belə deyək də, savadlı mı deyək, dünya görüşümü insan mı deyək mi? Bu ailə ilə söhbət eləməliymiş, bu ailə ilə psixoloji
nə bilim, maarifləndirici söhbət eləməliymiş. Yəni ailə həqiqətən də baxırıq, görürük ki, hər şeydən uzaq qalıb, hər şeydən kənarda qalıb. Ona görə də əlimizdə nə qədər imkan var, ev tikiləndən sonra da bunları həmişə diqqətdə saxlayacaq. Lazım olacaq ağacın da əkib, bağın da suluyub. Təki biz əlimizdən, bizim missiyamız, bizim məqsədimiz yaxşılıq edib insanlarımızı gözəl həyata gətirməkdir. Bunu da edəcəyik inşallah. Qaldı da cəsarətə, cəsarətlə bağlı çox saylı tamaşaçılar, qardaşlar yazırlar. Həm WhatsApp-da, həm rəylərdə cəsarətin də evinə inşallah diqqətdədir, nəzərdədir. Allah izin versə, Allah izin versə bu il, yəni nəzərimizdə bilirsiniz, bu illərim görəcəyim işlər Arif əfəndidir, yəni bu işdən sonra Arif əfəndidir. Yeri gəlmişkən onu da qeyd edim. Kəhli xalanın evinin hörgü işi qurtaran kimi dünyamın üstüya artıq iş götürmüyüb. Dünyamız da cəsarəti də alır yanına, gedirik Arif əfəndinin evinin hörgü işini. Qurtardıq, ondan sonra bil ki, növbədə olan insanlar cəsarətdir, Arif əfəndidir və bir də Şuşa döyüşçüsü Emin qardaş. Bilirsiniz, o ailədə çox böyük reaksiya var. Yəni, onlarla insanlarımız əlində pul bizi gözləyir. Emin qardaşın evinin yerdə qalan işini görmək üçün. Şəmkirli qardaşımız 10.000 rubl göndəribdi. Amma digər qardaşlar, məsələn, Gədəbəy rayonunun Arıqdam kəndindən qardaşımız Əmirxan əmi. Bax, bu adlarım, çəkdiklərim hərəsi 10.000-10.000-dir. Görün, nə qədər ad çəkirəm, diqqətiniz məndə olsun. Deməli, Əmirxan əmi, Qurbanəli əmi, deməli, Göygöl rayonundan Razəddin əmimizin dostu, sonra Gədəbəy rayonunun Arıqdam kəndindən qardaş, Ordubadlı dadaş və s. Yəni 20-yə yaxın şəxs Emin qardaşın evinə başladıq desək, 10.000 ilk olaraq 10.000. Yəni bilirsiniz, bu 10.000 ilkin ayrılmadır. Yəni qardaşlar, əmilər tərəfindən ilkin vəsait ayrılır 10.000-dən. Yəni reaksiya güclüdür, həm də cəmaat həqiqətən də baxırıq, görürük ki, yəni yardım edənlərimiz özləri daha gözəl bilir. Daha gözəl bilir ki, kimə nə qədər pul ayırmaq lazımdır. Bax, necə ki bunu biz bu evdə, bu ailənin nümunəsində görürük. İnşallah cəsarətin də işi evinin dam örtüyünü götürüb yeniləmək. Yeniləndikdən sonra hamam, evin içində hamam, gözəl bir mətbəx hazırlamaqdır. Cəsarətin evinin dam örtüyünü və həm də bax bu evin, yeri gəlmişkən, yadımdakən deyim, həm Cəsarətin evinin dam örtüyünü, həm də Kəhli xalanın evinin dam örtüyünü bizim dəyərli qardaşımız Murad ustamız öz üzərinə götürüb, yəni bizə zəng eləmiş ki, yəni hər iki ev mənlikdir. İnşallah, əzizlərim, Cəsarətdə bilirsiniz, evində maşallah 8 dənə balası var, gələcəyi qarşıdadır Cəsarəti, hələ bundan sonra çox ağır maddi yükü var, maşallah. Övladlarını da soxu qız uşağıdır. Bilirsiniz, qız uşağını da böyütmək, onlara gələcək vermək bir ata üçün çox böyük bir məsuliyyət tələb edir. Ələ xusda ata özünüzü göz fəhləri ilə, əl qabarı ilə dolanır. Bir sözlə, Allahın izni ilə, sizlərin dəstəyi ilə Cəsarət qardaş da bizim nəzərimizdədir, diqqətimizdədir. Bunların hamısı olacaq. Yəni bu il 2024-cü ilin proqramında bax bu adlarını çəkdiyim ailələr: Cəsarət, Arif əfəndi, Emin qardaş. Bax bu bir də Şəhli xala. Bu 4 dənə ev nağdıdır. İnşallah. Ondan sonra 2025-də də indi seçim eləyəcəyik. Seçim eləyərkən tələsməyəcəyik. Bax necə ki burada tələsmədi. Necə ki bax bu evdə doğru dəqiq bir ailəyə yardım etdi. Ola bilər, məsələn, daha misal deyirəm, bunu söz gəlişi deyirəm. Məsəl üçün, deyək ki, Emindən də daha vacib bərbat gündə yaşayan var. Amma, əzlərim, biz gördük, artıq hər şeyi gördük ki, heç belə bəzi insanlar var ki, elə onun o vəziyyətdə yaşaması daha məsləhət imiş. Nəinki, bugünkü günü
bir o qədər köməklik, bir o qədər yardımlar edib. Amma nəticədə, nə bilim, belə deyərdik də, qiymətdən biraz uzaq olsun. Yəni, bir o qədər dərinlik yox. Maksimum kömək eləsən də, yəni yüngül. Bəzi adamlar, amma cəsarət kimi, misal üçün, lazım olana lazım olduğu qədər də yardım etmək lazımdır. Dünən də çəkilişimizdə qeyd elədim, Elmira bacımız var olsun, Talih balamızın anası. Yəni ki, bax bu soyuducunu alıb hədiyə edən bacımız, Allah canın sağ eləsin. Bax buradan giriş qapımızı, 700 manatlıq giriş qapısını öz üzərinə götürüb və bacı bildirib ki, inşallah Kəli xalanın, yəni evinin bir otağının içinin meybeli də mənim boynumadır. Görün, nə gözəl, böyük ürəyə sahib olan bacılarımızın əhatəsindəyik. Görün, nə qədər gözəl, dəyərli analarımız var vətənimizin, xalqımızın şərifində. Videomuzu bəyənir, videomuzu paylaşırıq ki, çəkilişimizdən daha çox insanlar faydalana bilsin. Baxsınlar, görsünlər, şahidi olsunlar. Buranı düzəltmişdim, hörmətli izlədilər, qum gələn maşın. Yenə buranı xarab etdi. Çünki burada nə qədər ki bura su gəlirsə, bura bax bu vəziyyətdə olacaq. Buranı yəni çıxış yolu ancaq durba alıb, durbanı üstünə torpaq tökməkdir. Uşaqlar, ay qaqalar. Torpağı daşıyan sənsən? İvan, başına dönüm. Torpağı bax gətir bura. Nə bacarsan bax bura tök. Bu çökəkləri düzəldək. Bax qəşəng tökmüsüz. Əzizim, bax buralara ver başına dönüm. Bura hələlik yaxşıdır, dədə. Bura hələlik yaxşıdır. Çökəklərə verək. Cəsəm, Allah sənə bu eldən o bədən əsək eləməsin. Sağ qədən alın, sizlə baxın. Dostlar, videonu bəyənin, videomuzu bəyənin xarş edirik. Sağ ol, yorulmayasınız. Sağ ol, çox sağ ol. Sağ ol, sağ ol. Kəsən, kəsən. Sən bax da. Yox, sən bir fərq yox. Zəndirim kəsmiş. Qaytaralım.
Yorum yatan. Ha, hoş geldin. Ha, mobilin nezarete nezaret ediyor. Ha. Nezarete? Nezaret. Birinci videomuzu yekunlaşdırıram. Mən gedirəm kəndə. Maşın gəlir, yük gəlir, onu qəbul eləməliyəm. Ruslan burdadır, ikinci çəkilişimizə inşallah elə dərhal da başlayırıq. Yəni, axşama qədər buradayıq. Gözəl-gözəl video çəkilişlərimiz sizlərə çəkəcəyik. İkinci çəkilişimiz daha uzun, daha gözəl olacaq. Həm də ikinci çəkilişimizin sonunda gün ərzində gələn yardımları hamısını sizlərə çəkib göstərəcəyik. Hasar be. Herhalde hele ortası. Bu sonra.